Miva Qrup olaraq tikinti sahəsində 6 ildir şirkət kimi fəaliyyətdəyik. Əməkdaşlarımız uzun müddətdir tikintinin içində olmuş əməkdaşlardır. 6 il ərzində biz demək olar ki, Azərbaycana, ümumi Azərbaycan ərazisində tikinti işləri aparmışıq. Buna görə də Bakı Abşeron ərazisindən əlavə olaraq bizim Gəncəbasarda filialımız var. Həmçinin cənub zonasında Lənkəranda, həmçinin şimalda Xaçmaz şəhərində filialımız mövcuddur. Bunun üçün bizə müraciət edə bilərsiniz. Müştərilərimizin inamını doğrultmaq üçün ilk növbədə biz əraziyə materialları gətirərək işə başlayıb, sonra ilk ödənişi alırıq və bizdə müqavilədən sonra 30% ödəmək məsələsi yoxdur. Əlaqə saxlayın və sizin də layihənizi həyata keçirək.